dünyanın ən böyük ailəsinin başçısı həyatını itirib. Söhbət Hindistandan gedir və bu Hindistanın Mizoram ştatında yaşayan Ziona Canadan gedir. Deməli, hörmətli tamaşaçılar, gördüyünüz bu Ziona Cana özündən sonra həyatda 38 həyat yoldaşını qoyub. Təsəvvür edirsiniz, özündən sonra 38 həyat yoldaşı qalıb bu dünyada. Bu gördüyünüzdə təbii ki, bu kişinin birindən, ikisindən, üçündən, dördündən yox, məhz 38-ə qədər gətirib çıxartdığı həyat yoldaşlarının müəyyən bir hissəsidir ki, toplayıb ətrafına və hörmətli tamaşaçılar, onlarla bərabər belə deyək də xatirə şəkli çəkdirib ki, özündən sonra mütləq yadigar qalsın. Demək, bu 38 həyat yoldaşında 89 övladı var. Onlar da atalarından sonra həyatdadılar. Çox maraqlıdır ki, mərhum dünyanın ən böyük ailəsinin sahibi sayılırdı və elə dünya xəbərlərinə də bu səpkidə daxil olmuşdu. Deməli, onun həyat yoldaşları və uşaqlarından başqa 14 gəlini də var. Hələ üstəlik 33 nəvəsi də var. Cana və onun ailə üzvlərini görmək üçün çox sayda turist Hindistanın Mizoram ştatına üz tuturdu ki, sözü gedən gördüyünüz bu böyük yox, çox böyük ailə ilə yaxından tanış ola bilsinlər. Nəzərinizə çatdırım ki, Ziona Cana şəkər və təzyiq kimi sağlıq problemlərindən əziyyət çəkib, amma nəticə itibarilə həyatdan niyə köçüb, onun haqqda isə dəqiq informasiya yoxdur. Amma hər halda deyim ki, bu kişi 38 həyat yoldaşını bir arada cəmləyə bilibsə, və bu insanların hamısı ilə bir yerdə yaşaya bilibsə, sözün həqiqi mənasında, belə deyək də, ən bahalı hədiyyə bu Ziona'ya düşə bilərdi. Çünki indiki həyatımızda bir insanla dil tapmaq, onunla uzun bir müddət ərzində yaşamaq da, hörmətli tamaşaçılar, bilirsiniz ki, çox çətin məsələdir. Amma bu kişi söylədiyim kimi 38 həyat yoldaşına sahib olub, onların dünyaya gətirdiyi 89 övladı olub və bu övladların da ailə qurduqları 14 gəlin və 33 nəvənin sahibidir.